Salam aleyküm. Mən bu yenə sizlərlə Ramiz Mehdiyev haqqında danışmaq istəyirəm. Ramiz Mehdiyev götürəndə bir obrazı Azərbaycan məmurunun obrazıdır. Əslində isə Ramiz Mehdiyev bir tarixi personajdır. Mənfi də olsa, SSR dövründə kimin yadına gəlir, həmişə birinci katiblərin həmişə ikinci katibi, yəni mavini həmişə Ruslar olurdu və yaxud agent olurdu. Yəni bu o dövrdə, Rusiyanın dövründə, hələ SSR dövründən belə qalma bir personajdır. İndi familiyası Mehdiyevdir, amma əslində qalanda iş prinsipi həmin Palyaniçkadır. Heç də geri qalmır. Bu gün Ramiz Mehdiyev həm də bir özü-özlüyündə bir obrazdır. Azərbaycan məmurunun obrazıdır. Azərbaycan məmuru özünü elə bir, hamısını deyirəm, 99% bəlkə də belədir, özlərini elə aparırlar ki, sanki nə bilim bir Allahın xüsusi nümayəndəsi kimi. Məsələn, Ramiz Mehdiyev evinin hətta üzərinə, qızı da, özü də evlərinin üzərinə Ramiz Mehdiyevin haqqı qoyur. Özlərinin güya böyük bir personajdılar. Siz gərək elə həyat tərzi yaşayasınız ki, tək bu Ramiz Mehdiyevə aid deyil, bütün məmurlara aiddir. Xüsusən haramla qidalananlara aiddir. Gərək elə bir ömür sürəsiniz, elə bir yaşayış yaşayasınız ki, siz öldükdən sonra olmayanda da sizin kötükçələrinin nəticələrini fəxrən desin ki, mən Ramiz Mehdiyevin nəvəsiydim, kötükçəsiydim, nəticəsiydim. Amma siz elə bir obraz yaradırsınız ki, özünüzdə hamı sizə lənət oxumaq, sizin nəticəniz də sizdən xəcalət çəkməyə başlayacaq. Haram pulla insan xoşbəxt ola bilməz. Görürsən, bax, axırı tezi geci gətirir, çıxardır. Bir biabırçı obraza. Nəinki sizin yaxınlarınız, qohum əqrabanız da, hələ oğul qızlarınız da sizdən xəcalət çəkir. Gərək elə bir obraz yaşamayasan. Bəli, pul şirindir, bəli, bal tutan barmaq yerir, amma haramı da var. Gərək onu da nəzərə alasan ki, o gözəl Allah bu dünyadan o dünyaya aparmağa imkan vermir. Haram mal mülkü. Sağ olun.